Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Ukrayna qoşunları Sumu şəhərində, həmçinin Kiyev və Xerson vilayətlərində də əks hücum əməliyyatlarına başlayıb. Oxu24.com Unyana istinadən xəbər verir ki, bunu Ukrayna Prezidenti Ofisi rəhbərinin müşaviri Aleksey Arestoviç martın 27-sində Rusiyanın hücumu ilə bağlı yaranmış vəziyyətlə əlaqədar keçirdiyi briefingdə deyib. İndi düşmənin iki əsas tapşırığı var: qoşunlarımızı Birləşmiş Qüvvələr əməliyyat zonasında mühasirəyə almaq, Mariupolun blokadasını başa çatdırmaq və Xersonda müdafiəni qoruyub saxlamaq. Əgər düşmənin cənubda müdafiə qabiliyyəti aşağı düşsə, onun Mariupol ətrafında vəziyyəti daha da pisləşəcək, o deyib. Eyni zamanda Arestoviç növbəti iki həftənin qeyri-bərabər olacağı barədə də xəbərdarlıq edib.